Hazırda Bakıda və Abşeron yarımadasında ara bir yağış yağır. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən bildirilib. Xidmət rəisi Nazim Mahmudov qeyd edib ki, yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterlidir. Yağışın günün ikinci yarısından tədricən kəsiləcəyi gözlənilir. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında 12-14 dərəcə isti təşkil edir. 26 oktyabrda günəşdə baş vermiş geomaqnit qasırğası isə 30 oktyabra dək davam edəcək. Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasından məlumat verir. Ki, güneş küləyinin 26 oktyabrda baş vermiş qasırğanın təsiri ilə sürətinin yüksələcəyi gözlənilir.